Gələn həftə parlaq zəkada baxın. 1941-45-ci illərdə Böyük Vətən müharibəsi illərində təyyarələrdən Ukrayna meşələrinə məhz bu cür çoxlu vərəqələr səpələnirdi. Hamı üçün çox maraqlı və geniş mövzu. Biz vətənin əsl vurğunu olan böyük şairimiz Səməd Vurğunun həyat və yaradıcılığını vərəqləyəcəyik. Növbəti mərhələdə kim öz zəkası ilə parlayacaq? Oyunda birinci səfər iştirak etməyinə baxmayaraq, inanıram ki, bu oyunda qələbə qazanacağam. Mən çalışacağam ki, bugünkü oyunumla Səməd Vurğun ədəbiyyat tariximizə necə iz qoyubsa, mən də oyunumla parlaq zəka tarixində elə bir iz qoyum. Bəli, siz qırmızı yoldasınız və fikir verdim ki, Soltan Əziyevin cavabını güldür. Gürultulu alqışlara kim layiq oldu? Emil, mən keçən dəfə sizi qucaqlamadım, bu dəfə qucaqlayacağam. Orden! Zəka Məclisinin baş biləni ilə maraqlı söhbət. Bizim indiki gənclər muzeylərə getmirlər. Parlaq zəkanın növbəti mərhələsində kimi görəcəyik? Bazar günü, səhər saat 11-də.